İlk öncə nəzərinizə çatdırım ki, tərəzi bürcü zodiakın cansız əşyaya həsr edilmiş yeganə işarəsidir. Bu bürcü altında dünyaya gələn adamlar olduqca təzadlı xarakterin malikdir. Söhbətin boyu özünüz də bunun şahidi olacaqsınız. Məhz bu səbəbdən də onları anlamaq çətinlik yaradır. Orta əsrlərdə belələrini ən etibarsız adam adlandıran fransız astroloqları onlara tapşırıq və ya sir verməkdən ehtiyat edirdilər. Amma, necə deyərlər, fransız astroloqlar özlərinə gülürlər. Gəlin, o arxada qalan, əsrlərdə qalan informasiyanı bir kənara atıb, müasir baxışımızla, öz baxışımızla tərəzi bürcünü təhlil edək. Tərəzilər nadir hallarda özlərindən çıxır və demək olar ki, əsəbləşərkən ümumiyyətlə hay-küy, davadalaş salmamağa çalışırlar. Amma adi bir sözlə münaqişə yaratmaqda da qabiliyyətlidirlər. Onlar hər şeydə sərbəstliyi sevir, başqalarının təklif və məsləhətlərini qulaq ardına vururlar. Buna baxmayaraq, əgər onlar bu üsulu başqaları üzərində tətbiq etsələr, ömürləri boyu təhlükəli məqamlar yaşayarlar. Belələr sərbəst fikir irəli sürmək, müstəqil hərəkət etmək istedadına az hallarda yiyələnirlər. Çünki tərəzilər təsir altına başqalarından daha tez düşürlər. Başqa bürclərə təhlükə törədə bilən şeylər tərəzilərə bəzən uğur gətirir. Əgər övladınız bu bürcün himayəsində doğulubsa, ciddi sınaq qarşısında qalacaqsınız. Hər an sizi müsbət, həm də mənfi mənada sürprizlər gözləyir. Valideynlər kimi bilməlisiniz ki, bu bürcdən olan uşağınızın gələcək taleyi birbaşa sizin tərbiyələndirmənizdən asılı olacaq. Çünki yuxarıda dediyim kimi, bu adamlar təsir altına tez düşürlər və hər şey ağıllarına batır. Hələ uşaqlıqdan yaddaşları möhkəm olan tərəzilər müxtəlif dövrlərdə baş verən hadisələri bütün təfərrüatı ilə yadda saxlaya bilirlər. Valideyn kimi onu da unutmayın ki, belə uşaqların gözündən heç nə yayınmır. Əgər övladınızın gələcəyini xoşbəxt görmək istəyirsinizsə, məsləhətlərimizə qulaq asın. İstər cəmiyyətdə, istərsə də ictimai proseslərdə fəaliyyət göstərən tərəzilər tez məşhurlaşsalar da, nadir hallarda liderə çevrilirlər. Bu isə onların özlərinə inamsızlıqlarından irəli gəlir. Bu adamlar həmişə kənardan kimisə kömək edəcəyini düşünürlər. Onların qəlbində daima narahatlıq və bir niskil olur ki, bu da ömürlərinin sonuna qədər davam edir. Duyğu və hisslərin qarşılıqlı münasibətlərində tərəziləri başa düşmək olduqca çətindir. Bu adamlar öz qabiliyyət və bacarıqlarından heç vaxt razı olmurlar. Romantik bürc olan tərəzilər yaradıcı naturalardır və bu yaradıcılıq müxtəlif formada təzahür edir, istər peşəkar olsun, istərsə də qeyri-peşəkar. Onlar harmoniyaya olan meyillərini əks etdirə biləcəkləri sənəti seçməyə çalışırlar. Tərəzilər uğursuz biznesmenlərdir. Çünki adətən hisslərinin əsiri olurlar. Biznesdə isə bu yaramır. Bundan başqa soyuq hesablama qabiliyyəti onlara yaddır. Tərəzilərin biznesi mütləq onların peşəkar fəaliyyətləri hüdudunda olmalıdır. Belələri kənara pul qoymağı, həmçinin pulu ağıllı şəkildə xərcləməyi öyrənməlidirlər. Məhəbbət sahəsində tərəzilər etika qanunlarına əməl etməyi unutmurlar. Onlar hər şeyi sakit, kompleksiz həll etməyi xoşlayırlar. Bu zodiak işarəsi öz tərəf müqabillərində ciddiliyi üstün tuturlar. Əvvəlcə onunla dostluq münasibətləri saxlayır, elə ki planetlər öz yerlərini dəyişir, bu dostluq gözlənilmədən məhəbbətə çevrilir. Müasir Avropa astroloqları bildirir ki, bu bürcdən olanlar ideal rəhbər tipidir. Görürsünüzmü, yuxarıda tamam başqa formada izah olunur, bu ziddiyyət məhz bundan irəli gəlir. Bir də təkrarlayıram ki, onlar deyir ki, bu bürcdən olanlar ideal rəhbər tipidir və öz ürək yumşaqlığı, mədəni davranışı ilə işçilərini ram edir. Tərəzi mürəkkəb məsələləri ədalətlə həll etməyin, işgüzar danışıqlar aparmağın ustasıdır. O öz hüquqlarından maksimum istifadə edə bilir. Gözəl intuisiya, səmimi dostlar, səliqə sahman, ciddi xarakter, yaradıcılıq eşqi və başqa müsbət keyfiyyətlər də məhz bu bürcə şamil edilir. Yüksək incəsənət duyumu, artistlik məharəti tərəziləri bu sahələrdə şöhrət və varlanmağa aparır. Bu bürcə altında dünyaya gələn adamlar digər peşələrə nisbətən daha çox pedaqoqluğa meyilli olurlar.
Bu isə onların öyrətmə qabiliyyətindən, eləcə də səbrli olmalarından irəli gəlir. Zodiakın bu nümayəndələri hələ erkən yaşlarından məşhurlaşmaq şansı qazanırlar. Amma əksər hallarda öz baş soyuqluqları ucbatından bu şansdan istifadə edə bilmirlər. Onlar diplomat, siyasətçi, aktyor, cinət əşyaları alverçisi, yəni ticarətçisi daha doğrusu, incəsənət və mətbuat işçisi, həkim, dərzi, bərbər və s. peşələr üçün məqsədə uyğun sayılırlar. Hələlik bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın.